Salam, əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Hamınızı xoş gördük. Bugün sizinlə acı biber turşusunun hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. Hazırladığımız turşu həm yayda, həm də qışda çox ləzzətlə yiyilir. Əvvəlcə qeyd edim ki, mən 4 kilo acı biber almışam. Yaxşıca yumuşam. Artıq aş süzəndə bunları hazırlamışam. İndi necə hazırladığımı mən sizə göstərim. Biberin həm baş tərəfindən, həm də quyruq hissəsindən kəsirik. Bu şəkildə hazırlayırıq. Biberləri bu şəkildə hazırladım. Mən görürsünüz mü? Biberləri 3 hissəyə böldüm. Tam yaşıl biberlər ayrıca bir qabda, qırmızı biberlər, qarışıq biberlər isə ayrı bir qabda qablaşdırmışam. Bankalara da eyni qaydada tökəcəm. 1 və 2 kiloluq bankalardan istifadə edəcəm. Axırda neçə banka alınacaqsa mən sizə onu göstərəcəyəm. Bankalarımıza dəfnə yarpağı əlavə edirik. 1 kiloluq bankaya 3, 2 kiloluğa isə 6 dəfnə yarpağı əlavə edirik. Sarımsaqları bu şəkildə bölmüşəm ki, tamı daha yaxşı çıxsın. 1 kiloluq bankaya 5 diş sarımsağı bölüb atıram. 2 kiloluğa isə 10 diş sarımsağı, baxın, bu şəkildə kəsib atıram. Sonra isə baxın, yaşıl biberlərimizi bu şəkildə bankaya yığıram. Bu şəkildə balonumuzu görürsünüz. Doldururuq. Eyni qayda ilə digər balonları da doldururuq. Bankalara biberləri doldurduq. 3-2 kilo banka və 2-1 kilo banka çıxdı. Üzərinə bu şəkildə bu xörək duzundan əlavə edirik. 1 kiloluq bankalara 1 xörək qaşığı, 2 kiloluq bankalara isə 2 xörək qaşığı duz əlavə edəcəyik. Bankamıza 1 armudu stəkan üzüm sirkəsi, 2 kilo bankamıza isə 2 armudu stəkan üzüm sirkəsi əlavə edirik. Və üzərinə qaynar-qaynar çaydandan su əlavə edirik. Bir qədər gözləyirik ki, biberlər yaxsın və havasını çıxardacaq. Bu şəkildə basırıq. Həm balonun dibində qalan hava çıxır, həm də biberlərin arasına su dolmuş olur. Gördüyünüz kimi bastıqdan sonra balonda su azaldı və suyu əlavə edirik yenidən qaynar suyu. Və işlənməmiş qapaqla görürsünüz bankanın ağzını möhkəm bağlayırıq. Qapağı bağladıqdan sonra bankanı baxın bu şəkildə bir qədər sirkələyirik ki, tam qarışsın və bir sutka baş aşağı şəkildə saxlayacaq. 10 günə demək olar ki, turşumuz hazır olacaq. 10 gün keçdi. Bankalarımızdan birini götürürəm. Baxın, bu şəkildə olur. Suyunda görürsünüz, heç bir bulanıqlıq yoxdur. Qoxusu da çox gözəldir. Turşumuz bu şəkildə alındı. Çox dadlı, çox ləzzətli. Qoxusu da çox xoşa gələndir. Siz də hazırlayıb, afiyyətlə yiyə bilərsiniz. Qışda yeməklərlə çox gözəl gedir. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.